Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Türkiyədə yaşayan Azərbaycanlı iş adamı Mübariz Məhsimovun ev dustaqlığı ləğv olunub. Məlumatı Məhsimovun köməkçisi Fidan Quliyeva öz Facebook hesabında verib. Belə ki, iş adamı Mübariz Məhsimov İstanbuldan çıxmama şərti ilə ev həbsindən azad olunub. Xatırladaq ki, FETÖ terror təşkilatına üzv olmaqda ittiham edilən Məhsimovun bu ilin mart ayında məhkəməsi keçirilmişdi. Və o, 5 il müddətinə şərti cəza alaraq məhkəmə nəzarəti altında şərti azad buraxılmışdı. Dünən gün orta saatlarında Laçın rayonu ərazisində KAMAZ markalı hərbi yük avtomobilinin qəza uğraması nəticəsində Azərbaycan ordusunun müddətdən artıq həqiqi hərbi qulluqçuları Kiçik Çavuş Zeynallı Coşqun Çingizoğlu və Əsgər Rəhimli Orxan Elxanoğlu həlak olublar. Onlar bugün Sumqayıt Şəhidlər Xiyabanında dəfn ediliblər. Bu arada həlak olan hərbiçilərimizə şəhid statusu veriləcək. Bu haqda hərbiçilərin ailəsi məlumat verib. Onlar deyiblər ki, Müdafiə Nazirliyindən onlara bildiriblər ki, yol qəzasında həlak olan Azərbaycan ordusunun müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçularına şəhid statusu veriləcək. Müdafiə Nazirliyinə verilən məlumata görə qəza Azərbaycan ordusunun Ermənistanla sərhəddə qurulmuş yeni postlarına aparan mürəkkəb dağlıq ərazilərdən keçən təminat yollarının birində baş verib. Bugün bir qrup müharibə iştirakçısı medallarla təltif edilməmələrinə itiraz olaraq əlillik və müalicə problemləri ilə bağlı Müdafiə Nazirliyinin binası önündə aksiya keçiriblər. İştirakçılar əsasən Füzuli, Cəbrayıl, Xocavəndin azad edilməsində iştirak etsələr də, iyunun 26-sında Silahlı Qüvvələr günündə ölkə prezidentinin imzaladığı sərəncamda adlarına rast gəlməyiblər. Aksiya iştirakçılarının bəziləri veteran status ala bilməməsindən, müalicəyə göndərilməməsindən, əlillik statusu verilməsi zamanı rüşvət tələb edilməsindən narazıdır. Müdafiə Nazirliyi məsələyə münasibət bildirərək deyib ki, müharibədə iştirak edib ancaq medal təltif olunmadıqları iddiası ilə Müdafiə Nazirliyinin şəxsi heyət baş idarəsi qarşısında toplaşan bir qrup vətəndaş tərəflərindən qəbul edilib. Görüş zamanı bildirilib ki, hərbi qulluqçuların müvafiq medallarla təltif olunmaları onların keçdikləri döyüş yolu və müharibədə bilavasitə iştirak amilinin araşdırılması yolu ilə həyata keçirilib. Görüşdə vətəndaşlar dinlənilib və müraciətləri ilə bağlı ərizələr alınaraq məsələnin araşdırılması məqsədi ilə hərbi hissələrə müvafiq tapşırıqlar verilib. 44 günlük vətən müharibəsi dövründə Rusiya helikopterinin vurulması ilə bağlı dəlillər toplanılıb və ekspertiza keçirilib. Bu barədə məlumatı Azərbaycan Baş Prokurorluğunun mətbuat xidmətinin rəhbəri Günay Səlimzadə RİA Novosti açıqlamasında deyib. O deyib ki, hazırda istintaq davam edir. Mətbuat xidmətinin rəhbəri bildirib ki, 9 noyabr 2020-ci il tarixində Ermənistan-Azərbaycan sərhədinin Naxçıvan hissəsində Rusiya Federasiyasına məxsus Mi-24 hərbi helikopterinin vurulması ilə əlaqədar Baş prokurorluq təcili yoxlama tədbirlərindən sonra cinayət açıb, müvafiq ekspertizalar aparılıb və maddi sübutlar toplanılıb, belə digər zəruri prosesual hərəkətlər yerinə yetirilib. Günay Səlimzadə deyib ki, Azərbaycan Baş Prokurorluğu Rusiya helikopterinin vurulması ilə bağlı qanuni qərar qəbul edilməsini təmin edəcək. Xatırladaq ki, 2020-ci ilin noyabrın 9-unda Ermənistan-Azərbaycan sərhədinin Naxçıvan hissəsində Rusiya Federasiyasının məxsus Mi-24 helikopteri vurulmuşdur. ATƏT Azərbaycan və Ermənistanı danışıqları bərpa etməyə çağırdı. ATƏT sədri İsveçrənin Xarici İşlər Naziri An Linda deyib ki, ATƏT-in Minsk qrup həmsədrlərinin iştirakı ilə siyasi həll yolunun tapılması zəruridir. Bu bildirib ki, təşkilat Dağlıq Qarabağda münaqişənin həll olunması və hərbi əsirlərin qaytarılması üçün hər tərəfli fəaliyyətini davam etdirir. Linda bir müddət öncə Azərbaycanda saxlanılan 15 erməni hərbi qulluqçunun əvəzində Ağdam rayonunda
klasterli minalar fərqlərinin verilməsini, etimadın möhkəmləndirilməsinə yönəlmiş adım kimi qiymətləndirib. Bugün həmçinin Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov və BMT-nin qaçqınlar üzrə Ali Komissarı Filippo Grandi Dağlıq Qarabağa qaçqınların qayıtması məsələsini müzakirə ediblər. Rəsmilər müharibədən sonra Qarabağ qaçqınlarının yaşadıkları yerlərə qayıtmasının 9 noyabrda imzalanmış ateşkəs müqaviləsinə uyğun olduğunu bildiriblər. Regionlarda tullantılarla bağlı poligonlar yaradılacaq. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Ekoloji Siyasiyyət Şöbəsinin müdürü Rasim Səttərzadə bildirib ki, tullantılarla əlaqəli yaradılacaq 8 regional poligonun yerləşəcəyi ərazilər müəyyən edilib. Bununla yanaşı 38 ötürücü stansiyaların yaradılması da nəzərdə tutulub. Proseslər İqtisadiyyat Nazirliyi tərəfindən koordinasiya edilir. ABŞ Dövlət Departamenti vətəndaşlarına Rusiya Federasiyasına getməməyi tövsiyə edib. Buna səbəb kimi Rusiyada terrorizm təhlükəsini, Rusiya hüquq mühafizə orqanları işçilərinin təqiblərini, səfirliyin Rusiyadakı ABŞ vətəndaşlarına kömək etmək imkanlarının məhdudlaşdırılmasını göstəriblər. Və sonda sabah olan hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti yağmursuz keçəcək. Şimal qərb küləyi əsəcək, arabir güclənəcək. Havanın temperaturu Abşeron yarımadasında gecə 21-25, gündüz 29-34 dərəcə isti. Bakıda gecə 22-24, gündüz 30-32 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan aşağı 758 mm civə sunu. Nisbi rütubət gecə 60-70, gündüz 40-45% təşkil edəcək. Abşeron çimərliklərində arabir güclənən şimal qərb küləyi əsəcək. Dəniz suyunun temperaturu Sumqayıt, Novxanı, Pirşağı, Nartaran, Bilqəsə, Qulbada 24-25 dərəcə isti. Türkan, Hövsan, Sahil, Şıxda 25-26 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında da hava şəraiti əsasən yağmursuz keçəcək, lakin axşam bəzi şimal və qərb rayonlarında şimşək çaxacaq, arabir yağış yağacağı dolu düşəcəyi gözlənilir. Səhər bəzi dağlıq ərazilərdə duman olacaq. Qərb küləyi əsəcək, ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 23-27, gündüz 34-39 dərəcə isti. Dağlarda gecə 15-20, gündüz 22-27 dərəcə isti olacaq. Tibbi meteoroloji proqnozu gəlincə isə iyunun 30-u və iyulun 1-də Abşeron yarımadasında isti hava şəraiti fonunda arabir güclənən xəzri küləyinin üstünlüyü gözlənilir ki, bu da meteoristas insanlar üçün əsasən əlverişlidir. Bax belə, bugünlük və bu saatlik bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.